İkinci Dünya Müharibəsində faşizm üzərində qələbədən 72 il ötür. Bakıda qələbənin il dönümü münasibətilə iki dəfə Sovet İttifaqı qəhrəmanı olan Həzi Aslanovun abidəsinin önündə təntənəli mərasim keçirilib. Mərasimdə İkinci Dünya Müharibəsinin iştirakçıları da iştirak edib. Müharibə veteranı İsmail Fərəcov döyüş yolundan danışıb. Moldaviyada, Çexoslovakiyada, Vengriyada, Polşada, Rumıniyada, Katovisdə, Dombrovda, ta Berlinə kimi getmişik. Mən 77-ci Qvardeyski Stavropolsk diviziyanın iştirakçısıyam. Bizim komandir polka Kazım İsmailov idi, Tofiq İsmailovun atası. Biz müharibədə olan zaman almanlar kimin yox. Biz müharibədə olan zaman balaca uşaqları zadı atası anası qaçıb bunkirə girəndə aparıb verirdik. Bizə təşəkkür edirdilər ki, Sovet əskərləri belə intizamlı insanpərvər adamlardılar. İki dəfə Sovet İttifaqı qəhrəmanı Həzi Aslanovun adını daşıyan nəvəsi, Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin rəisi, polis general-mayoru Həzi Aslanov qələbə günü ilə bağlı Azvijnaza eksklüziv açıqlama verib. O göstərdiyi diqqətə görə Prezident İlham Əliyevə təşəkkürünü bildirib. Azərbaycan 2-ci Dünya Müharibəsi vaxtında 600 mindən çox öz oğul və qızların cəbhə bölgəsinə göndərmişdi. Təxminən onların yarısından çoxu həlak olmuşdu. Digər respublikanın, digər xalqların nümayəndələri kimi Azərbaycanın da tarixlər boyu, Azərbaycan dövləti qurulandan, tarixi yaranandan Azərbaycanın sərkərdələri, mərd oğulları, qəhrəmanları istər dastanlarda, istər tarixlərdə həmişə olduğu kimi təbii ki, həmin dövrdə də azərbaycanlı olaraq böyük bir şücaət, böyük bir qəhrəmanlıq göstərmişdilər. Azərbaycanda deməli 124-125 nəfər Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüşdü. Onların içində də ulu öndərimizin Heydər Əliyevin sözü ilə desən, ən görkəmlisi də Həzi Aslanov olmuşdu ki, doğrudan da öz qısa ömrünün 34 baharının çağlarına təzə qədəm qoymuş, artıq general-mayor rütbəsinə kimi yüksəlmiş, və bilirsiniz ki, iki dəfə Sovet İttifaqı qəhrəmanı adına layiq görmüşdü. Ümumiyyətlə, hərb tarixində tankistlərlə bağlı yəni 17 nəfər iki dəfə Sovet İttifaqı qəhrəmanı adına layiq görmüşdü tankçılardan. Təbii ki, Həzi Aslanova bugünkü gündə qiymət verilir, yad olunur və onun simasında bütün Azərbaycanın veteranları. Və bugünkü siz tədbirin iştirakçısı oldunuz, şahidi oldunuz. Bu tədbirin də ənənəsin bizim ulu öndərimiz Heydər Əliyev 70-ci illərin əvvəlində ənənəsi qoyulmuşdu və hər il Azərbaycanın müharibə dövründə veteranları ilə Qələbə günü bayramın məhz burada Həzi Aslanovun məzarında qeyd etmə ənənəsi. Və həmin ənənə də bugünkü gündə möhtərəm cənab prezidentimiz tərəfindən davam etdirilir. Mən onunla bağlı istərdim öz ailəmizin adından, öz adımdan dövlət rəhbərliyinə, başçısına göstərdiyi qayğıya, diqqətə görə həm bizim ailəmizə, həm bütün veteranlara göstərdiyi o qayğıya görə dərin minnətdarlığımı bildirirəm. Qeyd edək ki, mərasimdə Azərbaycan prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, dövlət və hökumət rəsmiləri iştirak ediblər. Gəl bura.